Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Azərbaycanda İranın casus şəbəkəsinə qarşı xüsusi əməliyyat keçirilib. Oxu24.com-un məlumatına görə Daxili İşlər Nazirliyi tərəfindən əməliyyat keçirilən məkanlar arasında Salam News İnformasiya Agentliyi və İnteraz da olub. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən xüsusi əməliyyat tədbirləri nəticəsində Bakıda və Respublikanın digər bölgələrində 7 nəfər Kərimov, Rəhimov, Ələkbərov, Cəfərov, Cabbarlı, Əbdülov və Cümşüdov şübhəli şəxs qismində tutulublar.